sədri bir status yazır, aləm dəyər bir-birinə. Bu adamı ya alın profillərindən yazmasın. Ya da qardaş, cəmaatı az təhqir eləsin. Azərbaycan xalqını təhqir edir. Azərbaycan qadınlar geçsin polislərin qucağında otursun. Sonra siriz or statusu. Nə bilim, onu yazır, bunu yazır. Sübut eləyə bilərsiniz onu. Sübut eləyə bilərsiniz onu. Nə var ki, mən hamı bilir ki, məşhur. Dəfələrlə status yazıb, silib. Dəfələrlə status yazıb. Adam danışığına fikir vermir. Adam nə danışır bilmir. Siz özünüz də yazmışsınız ki, biz onu... Allah bəsdir, indi mən də Tural Abbas kimi danışım. Bəsdir də, gedin təkərləri qaraldı, nə orada? Təkər qaraldı, nə orada? Belə danışır. Danışa bilməsən, bunu bacarmaq lazımdır. Adam var, nəyini bacarasan? Nəyini bacarasan? Nəyini bacarasan? Sən get birinci qeyri-adekvat sədrinlə bacarasan. Ay kişi, sədrinlə danışmırsan, mənlə danışmırsan. Sənlə danışmırsan. Danışa bilmirsən axı. Danışa bilmirsən axı. Əhəd bəy, mən buradayam. Danışa bilmirsən axı. Mən əsəbləşmirəm. Mən rahat oturmuşam, deyirəm ki, sənin sədrin qeyri-adekvat, irasional. Sənlə danışma, sərdən sizlə danışma. Siz də qeyri-ciddi bir... Mən ay kişi deyə bilirsən, mən sənə danışa bilmirəm. Parçasız. Sen, sizin ne ihtiyarınız var ki başka parça hakkında? Çünkü özünüzü öyle gösterirsiniz. Bir parça da gayri ciddiliğin örneği parçanın sədri ki bir parçanın sədri ki statusunu silir. Gayri ciddiliğin pik nöqtəsi. Nə dəxli var? Gözü canlı da əcə bilir. Yaxşı eləyir. Bu da mədəniyyət. Bu da səbiyyət. Yaxşı eləyir. Həlini qapara bilmirsən əcə. Bu mahkumiyyətdir. Deyirsən niyə silir? Mən əcəmlə danışsam. Sən dayana bilməzsən mənim qarşımda. Sənlə danışma. Mədəniyyət. Sən də əcəl eləyirsən danışma. Mən sizə demirəm ki mən onu hərəkətə deyirəm. Qambaz özünsən. Qambaz özünsən. Qambaz özünsən. Qambaz özünsən. Qambaz özünsən. Qambaz özünsən. Sənin də yekəsindən. Qambaz özünsən. Sənin sərdini qambaz özünsən. Sata. Kimin parçasını? Tutuldun 20 gün qala bilmədən prokurorda. Dedin ki İlqar Məhmədov deyib də tutuldular iki nəfər üzvlər tuta bir-birini sonra ki bir-birimizi sata bilərik. Həqiqətsiz adamlar. Dilləri. Gətirib Azərbaycan hakimiyyəti belə tedirləri gətiriblər Azərbaycan siyasətində irrasional böyüyədir. Biz dayanırıq, biz dayanırıq burada. Biz burada dayanırıq. Beyler lütfən, ay bey nə oldu uşağa dayandırırıq. Efri dayandırırıq. Sən gələt eləyirsən, gələt sən eləyirsən. Bəhət boyunca. Beyler dayandırın. Beyler dayandırın.